Bakı Mühəndisliyi Universitetinin rektoru professor Havar Məmmədov universitetdə fəaliyyət göstərən tələbə teatrı studiyası, rəqs, musiqi və bədii öz fəaliyyət kollektivlərinin üzvləri ilə görüşüb. Rektor Havar Məmmədov onların istər universitet daxilində, istərsə də universitetdən kənarda olan fəaliyyətlərindən razılığını bildirib. Qeyd edib ki, bədii öz fəaliyyət kollektivi universitetimizi dövlət tədbirlərində və festivallarda layiqli təmsil edirlər. Bu kollektivlərdə fəaliyyət göstərən tələbələrin ən üstün tərəflərindən biri də odur ki, onlar sosial fəaliyyətlərlə yanaşı, dərslərini də yüksək qiymətlərlə oxuyurlar. Rektor klubların fəaliyyətinin daha da yaxşı olması üçün müvafiq tapşırıqlar verib. Tədbirdə həmin kollektivlərin son bir ildəki uğurları qeyd olunub. Tələbələr və onların müəllimləri universitet tərəfindən fəxri fərmanla təltif olunublar. Sonda universitetin mədəniyyət şöbəsinin müdiri Zəminə Axundova və tələbələr diqqətə görə rektor Havar Məmmədova minnətdarlıqlarını bildiriblər. Bənövşə Əliyeva, Fuad Şərbətov, ETV Xəbər.